Böyük Azərbaycan şairi İmadəddin Nəsiminin 650 illik yubileyi münasibətilə, habelə ədibin dünya əhəmiyyətli poeziyasının təbliği, xatirəsinin əbədiləşdirilməsi, ədəbi və mədəni irsinin tanıdılması məqsədi ilə Astarada da tədbir keçirilib. Ölkə başçısının 2019-cu il Nəsimi ili elan edilməsi haqqında sərəncamının əhəmiyyəti diqqətə çatdırılıb. Qeyd olunub ki, xalqımızın tükənməz milli mənəvi sərvətləri olan şəxsiyyətlərin dünyada tanıdılmasında, onların irsinin təbliğ edilməsində birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın misilsiz xidmətləri var. Bu münasibətlə ölkəmizdə və xaricdə bir çox mühüm tədbirlər keçirilib. Bədii hissədə rayon gənclərinin ifasında İmadəddin Nəsiminin qəzəlləri səsləndirilib, həyat və yaradıcılığına həsr edilən ədəbi bədii kompozisiya səhnəciklər nümayiş etdirilib. Doğrudan da bu tədbirin əhəmiyyətindən danışarkən onu qeyd etməliyik ki, gənclərin vətənpərvərlik ruhunda böyüməsində, xalqımızın milli mənəvi dəyərlərinə hörmət aspektində böyüməsində çox böyük rolu vardır. Nəsimi elə bir dühadır ki, elə bir şair dünyanın harasında var ki, məsləyi uğrunda canını fəda etsin. Və mən çox sevinirəm ki, bizim dahi Nəsimini bu cür yaşadırıq. Mən də bu tədbirin iştirakçısıyam. Nəsimi qəzəlini səsləndirmək həm böyük bir məsuliyyətdir, həm də mənim üçün çox qürur verici oldu.